Azərbaycan hökuməti xarici siyasətində daha çox Rusiyaya yaxındır. Bu sözləri Kanal 13-ə müsahibəsində siyasətçi Ruslan İzzətli deyib. İndiki durumda hakimiyyətin Rusiyanın istəklərindən kənar addım atması özü üçün problem yarada biləcəyini deyən siyasətçi onu da əlavə edib ki, bu günə qədər mövcud hakimiyyəti qoruyan dövlət məhz Rusiya olub. Hələ ki, o mövqeyi, yəni Rusiyadan kənar Avroatlantik məkana inteqrasiya siyasəti irəli sürmür ki, müstəqil də qərarlar verə bilsin. Çünki hakimiyyətin indiki durumunda anlayır ki, Rusiyaya qarşı hər hansısa bir tabur göstərməsi Azərbaycan siyasi hakimiyyəti üçün özü üçün problemlər yarada bilər. Yəni, hakimiyyətin özü üçün problemlər yarada bilər. Ona görə də... Nə kimi problemləri sonunda gözləyirsiniz? Bu, ümumiyyətlə, geniş bir mövzudur. Biz hakimiyyətin yaradılışına indiyə qədər baxsaq və ölkədə baş verən siyasi proseslərə baxsaq və görərək ki, burada dəfələrlə Rusiya əsas siyasətdir olub və həm də bu hökuməti qoruyacaq əsas dövlət Rusiya olub, yəni siyasi olaraq. Məsələn, 2003 hadisələrinə baxın, ölkədə böyük bir mitinqlər baş verir və hakimiyyətin legitimlik mövzusu sual altına düşür və Rusiya müdaxilə edir. 2005-ci ildə eyni proses baş verir, Rusiya müdaxilə edir. Və hökumətin daxilində, komanda içərisində böyük bir Rusiya heyəti var. Hökumət bundan narahatdır. Çünki mən hər zaman demişim, 2-ci Qarabağ savaşında Azərbaycan zabiti və əsgər üzərinə düşən etdi bir qələbə qazandı. Hakimiyyət öz siyasi hakimiyyətin gələcəyinə narahat olduğuna görə gecə ilə o anlaşmaya getdilər. Çünki bildilər ki, Rusiyaya qarşı hər hansısa bir addım atılarsa, bu hakimiyyətin dəyişilməsi ilə belə nəticələndilər və saray daxilində hansısa bir dəyişiklik çıxardılar. İlham Əliyev də bunu çox yaxşı anlayır və regionda əsas onun üçün kim olduğunu çox yaxşı anlayır və buna görə də addımlar atır. Ermənistan Avro-Atlantik məkan inteqrasiya xəttin irəli sürür və Rusiya qarşı hər hansısa bir razılaşdırmamış addım atmaq istəyəndə və baxın, cəbhədə hər hansısa bir atəşkəsin pozulmasını biz rastlaşırıq. Eynən də biz hər hansısa bir addım atacaqsə Ermənistan tərəfindən bu addım atılacaq. Yəni, illərlə Qarabağ kartı vasitəsilə Rusiya Ermənistan və Azərbaycan siyasi hakimiyyətin rahatlıqla idarə edə bilib və bundan sonra da o idarə etməni əlindən çıxartmayacaq və ona görə də Dağlıq Qarabağ sərhədində atəşkəs dayandı. Çünki Rusiya o kartın əlindən çıxmasını istəməz. Çünki o kart əlindən çıxacaqsa, Rusiya bu bölgədən çıxacaq.